Ömrünü Azərbaycan musiqisinin təbliğinə həsr etmiş görkəmli tarzən, bəstəkar, xalq artisti Zamiq Əliyevin 75 illik yübleyi Beynəlxalq Muğam Mərkəzində qeyd olundu. Yaradıcılıq gecəsində sənətkarın keçdiyi ömür yoluna nəzər salındı. Repertuarından muğamlar səsləndirildi. Həqiqətən də bugün elə bir tarzənin, elə bir pedaqoqun, elə dəyərli bir şəxsiyyətin 75 illik yubileyini yığışmışıq ki, sözün əsl mənasında onun keçdiyi həyat yolu, onun keçdiyi bax o tar ifaçılığı məktəbi, belə deyək, hər kəs üçün bir nümunə ola bilər. Yadıma gəlir ki, biz hətta gənc olarkən, tələbə olarkən onun konsertlərinə gedirdik, Filarmoniyada, Heydər Əliyev adına sarayda və digər konsert müəssisələrində hər zaman yadıma gəlir ki, Zamiq müəllim dövlət tədbirlərində hər zaman xanəndələri, bizim böyük xanəndələrimizi müşahidə edirdi. Zamiq Əliyev hələ 20 yaşında ikən Dan Ulduzu instrumental ansamblında parlayıb. Zeynəb Xanlarova kimi sənətçilərlə dünyanı gəzib. O, Amerika Birləşmiş Ştatları, Kanada, Niderland, Əfqanistan, İspaniya kimi ölkələrdə Azərbaycan muğamını təbliğ edib. Uzaqdan bir tar səsi eşidilərsə və bu tarı məhz Zamiq müəllim dilləndirirsə, onun barmaqlarını sezməmək mümkün deyil. Mənim üçün doğrudan bugün xoşdur ki, Zamiq müəllimin bugün yubileyində onun haqqında söz deyirəm. Zamiq müəllim doğrudan sənətkar kimi hər bir kəs tanıyır. Amma Zamiq müəllim bir insan kimi çox gözəl insanlığı var. Necə deyərlər, insanı yolda tanıyarlar. Biz bildiyiniz kimi bir çox xarici səfərlərdə olmuşuq. Yəni Avropa ölkələrində olmuşuq, qastrol səfərlərində və həmçinin Azərbaycanın bütün rayonlarını demək olar qarış-qarış gəzmişik. Zamiq Əliyevin bəstəkarlıq fəaliyyəti də olub. Tarzənin ilk mahnısı olan Yar bu gecə bugünə qədər səslənir. Su gəlib daşa dəydi, ah bu gecə, bu gecə, bu gecə, kipriklər qaşa dəydi, yar bu gecə, bu gecə, bu gecə. Mən təşəkkür edirəm ki, sənət adamına qarşı diqqət həmişə olub, var, olacaq. Sənət adamının umduğu nədir? Diqqət. Və bu günləri bura musiqini duyan insanlar, sənətə qiymət verən insanlar, bilirsiniz, adam fərəhlənir. Çünki sənət adamı həmişə evə qaydanda deyir, nə gətirmirsən? Deyir, yüzlərlə alqış. Hörmətli sənətkar, bu yılın zəhmət olmasa, bu alqışlar sizinkidir. Sizi təbrik edir. Gününüz mübarək olsun. Bu yılın Zamiq müəllim. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində pedaqoji fəaliyyətlə yanaşı, Zamiq Əliyev həm də Heydər Əliyev Səhnəarxası Görüşlər kitabının müəllifidir. Sənətkarın yaradıcılıq gecəsində Azərbaycan Milli Konservatoriyası, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin rəhbərliyi video təbrik ünvanladı. Zamiq müəllim musiqiyə, xüsusilə də muğam sənətinə olduqca bağlı olan bir insandır. Demək olar ki, o bu sənətə, tarzənliyə bütün həyatını həsr edir. Məmməd Məmmədli, Novruz Kazımov, Ayşəm Razi, Elvin Cəfərov, Mədəniyyət xəbərləri.